Hər kəsə salam dostlar. Mənə 123 Koroğlu səhifəsindəki olan qardaş. Nə işsiz vəziyyət zat. O Kahramanmaraşda deyirlər ki, qətl hadisəsi oldu. Oradakı ölənlər Allah rəhmət eləsin. Ailəsinə də səbir versin. Mənim bir sözüm yoxdur. Məni yandıran zad bir sən nədir qardaş? Adama deyirlər, gəl deyirlər ki, PUBG-lər günah, nə bilim. PUBG-lər günah. Ay qardaş, PUBG-lər günah olsa, PUBG-lər günah olsa, mən gələrəm burada deyərəm ki, PUBG-də də günah. PUBG-də günah olmaya olmaya gəl yıxırsınız ki üstünə ki, a PUBG-lər günah, a belə eləyir, a PUBG, ha PUBG hər şey zibri zad çıxardır. Qardaş, PUBG hər şey zad nətər zibri çıxardır ki? A 29 yaşlı müəllimə vurulmuşdu. Bir də 10 yaşlı uşaq, 29 yaş 10 sinif şagirdi. Hə. 10 sinif şagirdi 29 yaşında səhv eləmirəmsə müəlliməni vurdu. Onu da yıxdınız ki, PUBG üstə ki, sonra dediniz ki, PUBG-də günah olmadı. Kahramanmaraşda qətl hadisəsi oldu, onu da yıxdınız PUBG üstünə. Sonra deyəsiniz ki, PUBG olmadı. Ay qardaş, orada çox polis olmalıdır, orada nəzarətçi gücləndirməlidir, nəzarətçi olmalıdır. Təkcə deyir, hə bu sumkasında şey var, qoy çıxsın getsin. Orada gücləndirmə olmalıydı. Uşağınıza vaxtında başıboş buraxmayın ay qardaş. Buradan Türkiyəyə səslənirəm. Mənim Türkiyə işim yoxdur, qardaş Türkiyə dostu. Qardaş ölkədir, mənim ona bir sözüm yoxdur. Amma ki, burada mən ora səslənirəm. Necə deyərlər? Oradakı gücləndirməni çoxaltmalısınız. Eləməlisiniz, belə olmur axı. Belə olmur. Yəni oradakı hər yeri gücləndirməlisiniz. Uşağınızla vaxtında maraqlanın, başıboş buraxmayın. Vaxtında başıboş şey o buraxmayan da belə hadisələr olur. Başıboş buraxanda hər şey olur. Hər pox olur, hər zibil olur. Mənim üçün problem sözüm yoxdur. Sonra gəlib PUBG üstə şərat. Qardaş, PUBG ilə günah var burada. Hə, bu söhbətin PUBG ilə əlaqəsi var? Yox, bu gedib bütün silahların hamısı PUBG-dən öyrəndi, bu nədir? PUBG-də də hər şey günah. Ay qardaş, yenə deyirəm. PUBG-də günah olsaydı mən PUBG-də özüm oynamazdım. Özüm oynamazdım. Belə bir şeyə görə. Adama deyərlər, adama deyərlər. Bilib bilməmiş, gəlib heç nə üstünə heç nə şəratıb eləmir. Başa düşdünüz? Gəlin uşağınıza vaxtı vaxtında maraqlanmayın, başıboş buraxmayın, heç nə eləməyin. Bax ki, necə ki başıboş buraxırsınız, belə zibillər yaranır, poxu çıxır, o olur, bu olur. A siz nətər adamsınız ha siz? Siz nətər adamsınız? Başıboş buraxanda belə bir şey zibili çıxır, poxu çıxır, hər bir şey şey çıxır. Adama deyərlər, nə olub ə sizə? Nə olub? Hər şey zibili çıxır, başıboş çıxır, poxu çıxır, ona çıxır, bunu çıxır. Belə şey olar hə? Hə belə şey olar. Ay Kahramanmaraşda o qədər ölü var, adam rəhmətə getdi. Bir vəli, Allah ona da rəhmət eləsin, neçə dənə şagird, 8-ə yaxın şagird rəhmətə getdi. Allah hamısına rəhmət eləsin, sözüm yoxdur. Ay qardaş, PUBG-nin nə günahı var? Mənə o maraqlıdır. PUBG-nin nə günahı var? PUBG əgər ki, bir dənə nəsə bir şey olsaydı, mən özüm şəxsi PUBG oynamaram. Görəcədə 2020-dən bəri mən bu oyunu oynayıram. 2020-dən. Bir dənə mən PUBG haqqında bir söz eşitməmişəm ki, necə deyək də, ki PUBG belə şey elədi. PUBG əgər şey eləsəydi, mən bu dəqiqə özü edirəm, özüm PUBG oynamazdım. Adama deyərlər ki, bilib bilmə də gəl şərtmi, gəl uşağınıza maraqlanın. Kahramanmaraşdakı polisləri gücləndirin, belə şey olmaz. Sağ olun, Allah'a əmanət olun. Uşağınıza baxın. Kahramanmaraşdakı polisləri artırın, belə şey olmaz. Bir də baxın, çəvar olsa PUBG şərət varınız, yəni deyirəm biləsiniz.